Bakı-Qazax magistralının Hacıqabıl rayonu ərazisindən keçən hissəsində sərnişin avtobusu qəzaya düşüb. Ağdam-Bakı xətti üzrə hərəkət edən Mercedes markalı sərnişin avtobusu həmin yolda təmir işləri aparan texnika ilə toqquşub. Qəza zamanı arxadan gələn Kamaz markalı avtomobil də sərnişin avtobusuna çırpılıb. Təbibin məlumatına görə hadisə zamanı 12 nəfər xəsarət alıb. Onların hamısı Şirvan rayon mərkəzi xəstəxanasında yerləşdirilib və xəsarət alanlardan hələ ki 4-ünün adları açıqlanıb. Bunlar 60 yaşlı Rahilə Quliyeva, 55 yaşlı Məhəbbət Niyazova, 55 yaşlı Hökümə Hüseynova və 20 yaşlı Elnur Qasımovda. Digərlərinin şəxsiyyəti dəqiqləşdirilir, faktla bağlı araşdırma aparılır.